Mayın 15-də axşam saatlarında Nizami rayonu ərazisində bir qadının zorla VAZ-2101 markalı avtomobilə mindirilərək aparılması müəyyən olunub. Nizami rayon polis idarəsinin 23-cü polis bölməsi əməkdaşları tərəfindən aparılan araşdırmalarla qısa müddətdə həmin qadının şəxsiyyəti müəyyən edilib. Onun əri və oğlu tərəfindən döyülərək xəsarət yetirilməsi məlum olub. Keçirilmiş tədbirlərlə bu əməli törətməkdə şübhəli bilinən həmin şəxslər polis əməkdaşları tərəfindən saxlanılıb, araşdırma aparılır.